Siz bizə hər hansı bir hərəkətlər göstərə bilərsiniz? Əlbəttə ki. Hamilə xanımlar da baxsın ki. Zəhmət olmasa. Çünki səhər-səhər Rəna xanım göstərdi. Siz də göstərdi. Özü yarışdan təzə gəlmişsiniz. Конечно, я в форме, как говорится. Deməli, duraq. Əllər beldə. Əllər beldə. Hərəkətlər başla olacaq. Aha. Deməli, 1, 2, 3, 4, 5, 6. 7, 8. Yanlara. 1, 2, 3, 4, 5, 6, 7, 8. Başımızı fırladırıq. Deməli, 1, 2, 3, 4, 5, 6, 7, 8. Çeyirlər. Başqa tərəfə. 1, 2, 3, 4, 5, 6, 7, 8. Çinlərlə işləyirik. 1, 2, 3, 4, 5, 6, 7, 8. Qabağa. 1, 2, 3, 4. 5, 6, 7, 8. İndi daha intensiv. 1, 2, 3, 4, 5, 6, 7, 8. Qabağa. 1, 2, 3, 4, 5, 6, 7, 8. Deməli, əllərlə. 1, 2, 3, 4. 1, 2, 3, 4. 1, 2, 3, 4. Əllər belə də başlayırıq. 1, 2, 3, 4, 5, 6, 7, 8. Başqa tərəfə. 1, 2, 3, 4, 5, 6, 7, 8. Növbəti uprajniyini. Məncə bəs deyil, Elnara xanım. Məncə də bəs deyil. Təşəkkür edirik, Elnara xanım. Çox sağ olun. Bravo. Maraqlı idi.